Həmasa qarşı əməliyyatları intensivləşdirən İsrail ordusu Qəzzada silahlara məxsus onlarla obyekti hədəf alıb. Cəbəliyə qaçqın düşərgəsi də ağır bombardman edilib. Həmas döyüşçülərinin fəal şəkildə istifadə etdiyi daha bir neçə tunel aşkarlanaraq partladılıb. Qəzzanın səhiyyə rəsmilərinin sözlərinə görə döyüşlər başlayandan indiyədək həyatını itirən fələstinlilərin sayı 17 mini keçib. Təkcə son sutkada azı 350 sakin partlayışlar nəticəsində həyatını itirib. And içirəm ki, biz heç vaxt belə bir şey görməmişik. 1948-ci ildən bu yana belə olmayıb. Bütün bu yanğınlar, qırğınlar, mülki şəxslərin kollektiv cəzalandırılması. Səhiyyə sisteminin çöktüyü münaqişə zonasında 46 mindən çox adam yaralanıb. Onların cəmi 1%-ni müalicə üçün Misirə təxliyə etmək mümkün olub. Həftələrdir Qəzzada atəşkəsin elan olunmasına çağıran BMT baş katibi Antonio Guterres ilk dəfə səlahiyyətlərindən istifadə edərək qurumun nizamnaməsinin 99-cu maddəsini tələb edib. BMT Təhlükəsizlik Şurasına məktub göndərən baş katib Qəzzadakı müharibənin qlobal sülhə təhdid yaratdığı ilə bağlı rəsmi xəbərdarlıq edib. Antonio Guterres Təhlükəsizlik Şurasına üzv ölkələrdən humanitar fəlakətin qarşısının alınması üçün təzyiqi artırmağı və dərhal humanitar atəşkəsin elan edilməsini tələb edib. BMT nizamnaməsinin 99-cu maddəsi BMT baş katibinə qlobal sülhə və sabitliyə təhdid olaraq gördüyü hər hansı bir məsələni Təhlükəsizlik Şurası üzvlərinin diqqətinə çatdırmaq səlahiyyəti verir. Ərəb ölkələri Antonio Guterres'in bu maddəni tələb etməsini əsas göstərərək Təhlükəsizlik Şurasının yaxın günlərdə müharibəyə qarşı qətnamə qəbul etməsinə çalışır. Artıq Birləşmiş Ərəb Əmirlikləri Qəzzada dərhal atəşkəsin elan edilməsini nəzərdə tutan qətnamə layihəsini Şuraya təqdim edib. Səsvermədə iştirak edən dövlətlərin azı 9-u sənədi dəstəkləsə, 5 daimi üzv ölkənin heç biri veto qoymasa, qətnamə layihəsi qəbul olunacaq. Xəzər Əbdüləliyev, Xavər Əliyev, Orxan Qayıbov, ASTV xəbər.